Salam Azərbaycan xalqım. Salam hörmətli prezident, Azərbaycan Respublikasının ali başkomandanı, Azərbaycan Respublikasının vicran prezidenti Mehriban xanım. Mənim müraciətim sizədir. Mən sizdən bir şəhid qardaşı kimi xahiş edirəm və atamın adı ilə, anamın adı ilə, şəhid atası, şəhid anası kimi xahiş edirəm, bizi qəbul edib, bizim dərdimizi dinləyəsiz. Biz Masallar rayonunun Qarğalıq kəndində yaşayırıq. E, mənim qardaşım 1992-ci ildə Qarabağ torpaqları bütövlüyü uğrunda şəhid olub. E, Hal-hazırda Şəhidlər xiyabanında dəfn olunub. E, oxuduğu orta məktəb qardaşım Ədalət Vəliyev adını daşıyır. Biz e, sizə ünvanladığımız Masallar və Qarğalıq kənd sakinləri tərəfindən 52 nəfərlik şikayətə hələ də Masallar rayonunda baxılmır. Masallar rayon icra hakimiyyətinin özünə də ünvanlanıb. Həmin 52 nəfərin müraciət Azərbaycan Respublikasının Daxili İşlər Nazirliyinə, Korrupsiya İdarəsinə, sizə mehriban xanıma, cənab prezidentə ünvanlanıb, bütün aidiyyət orqanlara ünvanlanıb bu məktublar buna baxmayaraq biz e, Masallar rayonu icra hakimiyyəti Şahin Məmmədov hələ də bizi bir şəhid ailəsi kimi, atamı şəhid valideyni kimi çağırıb dinləməyib, şikayətini nə edəndir, nə dinətərdi. Biz orada məktubda da bildirmişik. Bizim yaşadığımız ərazinin nümayəndəsi Zaliyev Sübhanlan bu e, tam artıq 52 nəfər vətəndaşın şikayət ərizəsini göndərmişik sizə. Buna baxmayaraq hələ də bizim şikayətlərə baxılmır. Masalı rayonu icra hakimiyyətinin işçiləri bunları üstbasdır eləyirlər. E, Azərbaycan Respublikasının prezidenti, ali başkomandan İlham Əliyev cənablarının yürütdüyü siyasətə kölgə salırlar. Bunlar e, cinayəkarın cinayətini üstbasdır edirlər. Heç bir şəhid ailəsinə hörmət qoyulmur. Bildiyiniz kimi, bəlkə də baxıb siz Region TV-nin çəkilişinə, burada şəhid ailələri, üç şəhid ailəsi çıxış eləyib, özünə ərazılığını bildirib, buna baxmayaraq hələ də bizim e, şikayətimizə baxan yoxdur. İcra e, hakimiyyətində işləyən bəzi e, cinayətkarə şərait yaradan məmurlar ki var. Şeyfətli müəllim və Nazim müəllim bunlar düşürlər cəmaатdan hədə qorxu gələrək şikayətçilərdən ərizə alırlar. Zaliyev Sübhan özü şikayətçiləri çağırır, onlardan izahat alır. Bu hansı qanuna, hansı insanlığa sığar ki, şikayətçini çağıryıb şikayətin icra ərazi nümayəndəsi şikayətçidən izaha달ar. Bu şeylərə baxmayaraq biz hələ də yenə də bildirmişik. Masal rayonun prokurorluğuna da məktub ünvanlamışıq. Bütün Azərbaycanın idarəti orqanlarına müraciət etməyimizə baxmayaraq bizim şikayətimizə baxan yoxdur. Biz e, sizdən qəbul istəyirik, biz sizin görüşünüzə gəlmək istəyirik. Mən Şəhid qardaş kimi xahiş edirəm, atamın, anamın adı ilə sizdən xahiş edirəm ki, bizi qəbul edəsiniz, biz sizin görüşünüzə gələcəyik. Bizim başqa yolumuz yoxdur. Masallar rayon Qarğalıq kənd ərazisinin nümayəndəsinə 2014-cü ildə korrupsiya e, idarəsi tərəfindən e, cinayət işi açılmışdı. Həbs göstərilib, həbsi onun 16 ay müddətinə e, aylıq əmək haqqının 20 ya 25 faiz belənsiz tutulma şərti ilə azad edilmişdi. Ona baxmayaraq hələ də bu adam işləyir vəzifədə. Dövlətin xalq qaldırdığı humanitar yardımlardır, so um, alın, sosial yardımlardır, dövlətin torpağı, icarə torpaqları e, satılmasıdır, az yaşlı qızların ərə verilməsi məsələləridir. Buların hamısını mən bildirmişəm. Hələ də bizim Masal rayonu icra başçısı Şahin Məmmədov cənabları bizim dərdimizə bir çara qılmır, nə də ki şikayətimizə baxmır. Ona görə də biz e, çıxış yolun belə tapmışıq, şəhid ailəsi kimi yığıb sizin qəbuluyuza gələk. Sizdən çox xahiş eləyirik. Mənim öz əlimdə tutarlı dəlillər var, sübutlar var. Buna baxmayaraq e, bizim masal oyun icra hakimiyyəti bunu işçiləri və özü üstpastır edirlər. E, i̇mkan vermirlər biz səsimizi çıxardaq. Məraziyyətlərimə görə məni e, hədəqorxu gəlirlər, məni məhkəməyə verirlər ki, sən niyə cinayəkarın cinayətinin üstünə açılmasına şərait yaradırsan? Cənab prezident və mehriban xanım, mən sizdən çox xahiş edirəm, bir şəhid qardaşı kimi, şəhid ailəsi kimi sizdən çox yenə də xahiş edirəm ki, bizi qəbul edəsiniz, biz dərdimizi sizə deyək. Bizim ondan başqa çıxış yolumuz yoxdur. Yenə də Müraciətlərimizə baxmayaraq bizi heç bir müraciətimizə qulaq asılmır. Bu Masal rayonunda şəhid ailələrinə hörmətsizlik başa alıb gedir, biqanəlik başa alıb gedir. Sizdən çox xahiş eləyirik, bu şeyləri araşdırasınız. Bizi də qəbul edəsiz. Çox sağ olun.